saçın ucun hürmətlər gülüsün dərmətlər sar gəlin saçın ucun hürmətlər gülüsün dərmətlər sar gəlin. Xoş gördük. İçəri şəhərə xoş gəlmişsiniz. Bugün günlərdən tariximizdir. Bakı qalasının cənub-şərq tərəfində yerləşir. 1964-cü ildən muzey kimi fəaliyyətə başlamışdır. 4-cü mərtəbədə orta əsr soyuq silahları göstərilir. Nəhəng silindr formasında inşa edilmiş qalanın hündürlüyü 28 metrdir. 8 mərtəbəli qalanın divarlarının qalınlığı aşağıda 5 metr, yuxarıda 4 metrdir. Qüllə onu 8 mərtəbəyə bölən 8 qübbəyə malikdir. Tahir Salahov is a living legend, graphical artist and outstanding painter of the present times. It was his workshop he used to work there in this building. In 2012, he gave with all these exhibits to government and until this time is his house museum. There are some his graphical works, some original works, collection things. And his personal things. Şirvanşahların orta əsrlərə aid saray kompleksi İçəri şəhərin mərkəzində hündür təpə üzərində yerləşir. Sarayın əsası 12-ci əsrdə qoyulmuş, inşaat işləri 15-ci əsrdə tamamlanmışdır. Saray kompleksi 3 müxtəlif təbəqədə yerləşir və 3 daxili həyətə bölünür. Şirvanşahların yaşayış binası, Şirvanşah Fərrux Fasarın türbəsi, divanxana. Kompleksin 16-cı əsrə aid yeganə tikilisi Murad darvazasıdır ki, onun kitabəsində Sultan 3-cü Muradın sifarişi ilə inşa edildiyi göstərilir.